Mən əvvəl kazasında yaşamışam. 2013-cü ildə kazasında bir yəni beynəlxalq turnir keçirilirdi. Orada Azərbaycandan Qızıl Əlcək klubu iştirak edirdi. Onun məşqçi Rəhim Əllim məni orada gördü, təklif elədi ki, gəl Azərbaycan Respublikasına vuruş. Onda belə alındı ki, mən gəldim 2013-cü ildə, amma uğurla iştirak edə bilmədim. 2014-cü ildən uca özüm gəldim, uğurla iştirak elədim, yəni ikinci yer çıxdım yadımdadırsa. Ondan sonra uca Azərbaycanda başladım ama. Mən birinci Respublika çempionatında ikinci yerə çıxdım, ondan sonra lisensiya turnirində lisensiya qazandım. Mənim ən böyük birinci yarışım olimpiya oyunları oldu. Yox, əlbəttə ki, peşmançılıq olmadı. Təbii ki, mənə daha xoş oldu ki, öz doğma torpağımı, öz doğma bayrağımı qaldırmaq daha yaxşı oldu. Mənə əslində həmişə arzum olub elə. İndi qismət oldu ki, biz uşaqlıqdan köçmüşdük ora, indi orada yaşayırdıq. Həm də ki, mən inanmırdım ki, yəni mən orada qalsaydım, orada milliyin üzvüsü ola bilərdi. Üzvüsü olurdum, amma yəni ki, bir nömrə kimi iştirak, böyük yarışlarda iştirak eləməyə inanmırdım. Yox, belə böyük bir çətinlik yaşamadım. Çünki niyə yaşamalıyam? Mən inanmıram ki, yaşayayım. Yəni ki, məncə necə var idi elə. Yəni ki, rahat etməz. Vətənə gəlmişdim. Məncə orada daha biraz özümü başqa cür hiss edirdim, amma bura gələndən sonra mənim üçün daha bura xoşdur. Mən birinci lisensiya turnirini uduzmuşdum. Fransız idmançısına uduzmuşdum. Türkiyədə keçirilirdi. Ondan sonra Bakıda lisensiya turnirində orada uğurla iştirak elədim, orada qazandım. Mənim birinci setka deyirlər, setkam biraz çətin düşmüşdü, yəni ki, yüzlü idmançılarla düşmüşdüm. Birinci döyüşüm Çin ölkəsi ilə vuruşdum, sonra Rusla, Qazaxla, sonra Kubinla, Kuba ölkəsi ilə. Ona görə, yəni ki, mənim itirəcəyim heç nə yox idi. Mən bilirdim ki, bunlar məndən həm, necə deyim, hər tərəfi məndən yaxşı hazırdılar. Yəni ki, mənim itirəcəyim heç nə yox idi. Ona görə mən ancaq fikrim axıra kimi vuruşmaq, yəni ki, necə deyim, nastroyum onlarda məncə yaxşı idi. Əlbəttə ki, hər bir idmançının arzusundadır ki, olimpiya da iştirak eləmək, həm də ki, orada medal qazanmaq. Yəni ki, Libo idmançının arzusudur məncə. İnanırdım deyəndə, əlbəttə ki, inanırdım. Prosto adam, bil ki, böyük yarışda udmayan adam, onun üçün birdən gəl olimpiyadaya, həm də ki, olimpiyada medal götür, o biraz inanılmaz bir şeydir. Əlbəttə ki, bu çox xoş idi, yəni ki, təşəkkürümü bildirəm Əli Baş komandamıza. Əlbəttə ki, xoş bir hiss idi. Əlbəttə ki, indi əvvəl mən bir neopitlə idmançı kimi gedmişdim olimpiyada. İndi demək olar ki, bütün ölkələr, çox ölkələrin biri mənə hazırlaşır. Yəni ki, mənə o bir olimpiyadan bu olimpiyada daha yaxşı hazırlaşmaq lazımdır. Mən 2016-2017 2 il ərzində idmançılarda elə bir şey var ki, bir ki, podiumdaydıq da, mənim çox yaxşı formadaydım. Həm də ki, olimpiya mükafatı olandan sonra daha sənəyə bir ki, güc gəlir də, bir ki, sən daha öbislardan özü üstün sayısan. Yəni ki, idmançı kimi əlbəttə ki, üstün sayısan. Ona görə mən İslam oyunlarına 2-yə çıxdım. Ondan sonra bir aydan sonra Avropa çempionatına ikiyə çıxdım, bir də ki, bir aydan sonra dünya çempionatına mükafatçı oldum. Necə deyim, evi ki, idmançı məşq eləyən müddətləri əvvəl məşq elədi, evi ki, bagaj yığırdı, evi ki, özü abiyom yığırsan. Onu evi ki, 2 il ərzində, 3 il ərzində istifadə edirsən, sonradan uca sənin uca demək olar ki, benzinin qutarır, ona görə uca başlayırsan orada yaxşı uğurla iştirak eləməyə yarışlardı. Mən də 2018-də, 2019-da elə oldu.
Yox, əlbəttə ki, bəxt gətirmək söhbəti deyil. Dediyim kimi də, yəni ki, mən də orca idmançıya ki, orca aşağı düşürdüm. Çünki yaxşı formaya düşə bilmirdim. Yəni ki, məşq eləyirdim, hər gün məşq eləyirdim, davam eləyirdim, zbor vardı da hər dəfə. Dostu, ebi ki, orca alınmırdı, ebi ki, sən bəlkə də biraz dincəlməliydin, sonradan davam eləməliydin. Amma mən hər bir yarışa gedirdim, iştirak edirdim. Ola bilsin ki, o mənim səhvimdir, amma inşallah yaxşı olar. Olan keçən keçdi, o arxaya qayıtmaq lazım deyil. Yəni ki, uğurla vuruşdum, ola bilər hər bir idmançının həyatında uca da bilər də, uda da bilər də. Yəni, sən onda qalsan, məncə daha qabağa gedə bilməyənsin. Ona görə qabağa baxmaq lazımdır, gələcəkdəki yarışlara baxmaq lazımdır, orada uğurla iştirak etmək lazımdır. Hər tərəfli ola bilər, həm də ki, biz necə, bir ki, orada biraz adam bir ki, yarış atmosferasını silə bilmədi. Həm də ki, rəqibim də ki, həlbəttə ki, belə yəni ki, zəif rəqib deyil, dünyada demək olar ki, yəni ki, ən güclü rəqibdir, yəni ki, rəqiblərdən biri yox, bir rəqibdir, yəni, mənim çəkimdə yəni ki, ən güclü rəqib idi. Ona görə, mənə. Həmən müddət heç kim bu koronavirusu seriyoz şey eləmirdi. Yəni, heç kim bilmirdi ki, həqiqətən belə bir virus ola bilər, dünya bu polojeniyə düşə bilər. Ona görə o barədə heç kim, məncə, heç kim fikirləşmirdi. Yəni ki, onların günahı da deyilik demək olar. Prosto indi belə oldu, amma məncə düz idi. Əlbəttə ki, yəni ki, elə çoxsu uşaqlar hələ də bir döyüş keçirməmişdilər, çoxsu narazı qaldılar ki, yəni ki, halbuki bu yarışdan lisensiya qazana bilərdilər. Ona görə çoxsu narazı qaldılar ki, niyə belə oldu indi. Sonradan yəni, başa düşdülər yəqin ki, işte, karantindir, yəni ki, virusdur, ona görə qayıtmaq lazım. Bir gündə, yəni ki, artırsaydılar yarışı, məncə 2 dənə ya 3 dənə lisensiya da yenə olacaq. Çünki bizim elə uşaqlar var idi ki, 1-2 döyüş keçirmişlər, bir döyüşləri qalmışdı ki, lisensiya qazansınlar. O da ki, yəni ki, bu pandemiyaya görə kəsdilər. Əlbəttə ki, yəni ki, təzdən keçirsə o turnir, əlbəttə ki, daha yaxşı olar. Yəni ki, buradakı uduzan uşaqlar ucmaqdan bir ki, nəticə götürüb orada daha yaxşı iştirak edə bilərlər. Əlbəttə ki, indi belə pandemiya görə, ona görə bizim həm zborumuz yoxdur, həm rahat, yaxşı məşq elə bilmirik. Demək olar ki, ancaq hava çöldə, belə, yəni ki, dəniz qırağında, bulvarda məşq eləyirik. Yəni ki, demək olar ki, praktikamız, sparing, nə bilim, zbor zada olmur. Amma belə bu pandemiya qutarandan sonra yarışlarımız başlayacaq, turnirlər başlayacaq, sonradan da ki, lisensiya turniri başlayacaq. Ondan sonra da ki, inşallah, məncə fikirləşirəm ki, yaxşı olacaq. Məncə keçirmək olar, çünki elə idmançılar var ki, yaşları yəni ki, axırıncı olimpiyadadır. Onlar yəni ki, əlbəttə ki, istəyərlər ki, bu olimpiyada keçirsin, yəni ki, karantin olur, olmur. Yəni, əlbəttə istəyərlər ki, keçirsin. Məncə, keçirməlidir. Çünki dünyada çox bir yarışlar, mən baxıram belə, keçirdirlər. Məncə, istəsələr olimpiyadan da keçirə bilərlər. Məncə, idmançı üçün problem yaratmayacaq. Yəni ki, hərə öz fikrində olacaq, hərə bir öz məqsədində olacaq. Yəni ki, pandemiya məncə daha, məncə ondan sonra daha yaxşı olacaq, hamı unudacaq pandemiya. İndiki vəziyyətdə, yəni bizim komanda çox yaxşı komandadır. Yəni cavan uşaqlar çoxdur, perspektivli uşaqlar da həm də çoxdur. Yəni belə hamısı yəni ki, lisensiya götürə bilər, hamısının şansı var. Hamısı da ki, yəni ki, uğurla iştirak edə bilər olimpiyadada. Hər idmançının özündən asılıdır.
Əlbəttə ki, bu bizim için pis təsir eləyir. Çünki yaxşı məşq eləyə bilmirik, istədiyimiz kimi məşq eləyə bilmirik, şəraitimiz yoxdur. Yəni ki, açıq havada məşq eləyirik. O da ki, indiki özünüz bilirsiniz ki, havalarla yəni ki, uyğun olmur. Bir gün yağış yağır, bir gün soyuq olur. Ona görə yəni ki, o bizə çox pis təsir eləyir. Amma biz yəni ki, məşqimizi eləyirik. Ona baxmayaraq pandemiyada, dəniz qırağında, açıq havada, nə bilim stadionda eləyirik. Çalışırıq, nə bacarırıq onu da eləyirik. Çünki yəni ki, eləməsək də həm resimiz qalxacaq, həm formadan düşəcək, sonradan daha yəni ki, geri qayıtmaq üçün çətin olacaq. Hər idmançı yəni ki, öz vesinə uyğun yəni ki, məşq eləyir. Elə idmançılar var ki, vesi azdır, yəni ki, ona ehtiyac yoxdur, yəni ki, çox vesi almaq. Yəni ki, stabil hər gün öz məşqini eləyirsə, yox. Amma elə idmançılar var ki, məsələn, həm biraz diyet saxlayır, həm obislərdən nəfərin daha çox məşq eləyir. Yəni, hər idmançı fərqlidir. Bir yəni, vest salmaq söhbəti var, onunla salıb, əlbəttə ki, iştirak edə bilərik. Yəni ki, bir qısa müddətdə, bir ay ərzində məncə iştirak edə bilərik.